Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparıcı Ülvirə Qarayevadan sosial mediada paylaşım edib. Bir az xəbər verir ki, tanımış aparıcı Instagram hesabında yeni fotosunu izləyiciləriyle bölüşüb. Fotoda onun kızı Zeynəb de yer alıb. Aparıcının paylaşımı marağa səbəb olub. Sözü gedən fotonu təqdim edirik.